Vəziyyət bu yerdədir ki, atırlar ara sıra. Bax, bu ermənilər dayan burada, nə var? Erməni silahlıları aprelin 5-i günün ikinci yarısında və 6-sı gün ərzində də Goranboy rayonunun Tapqara qoyunlu kəndini və həmin ərazidəki üzbəüz mövqelərimizi atəşə tutdular. Bunun nəticəsində yaşayış məntəqəsində sakinlərə məxsus evlər və digər tikillər dağıdıldı. Heyvanlar tələf oldu. Ermənilərin bu kəndi intensiv olaraq atəşə tutmasına baxmayaraq sakinlər evlərini tərk etməyiblər. Dünən burada elə oturub biz oturmuşduq, baxdıq qabaqda burada. Gəldi, bir dəmrə sınariyyət düşdü. Buranla bax, belə parça dağıtı təmiz. Ama necə, bununla bir şey olmaz. Bu evdə dağlar tikilər. Yığışmışıq kəndimizə, heç ara çıxarışdır kəndimizə qoyub. Hazırda isə Tapqara qoyunlular aprelin 3-nə planlaşdırılan, lakin ermənilərin təxribatı ilə əlaqədar təxirə salınan toy mərasiminə hazırlaşırlar. Bunun üçün bütün tədarük işləri də görülüb. Biz heç ruhdan düşmürük, toyumuzu eləyəcəyik. Tapqara qoyunlu kəndinin sakinləri onu da deyirlər ki, Azərbaycan ordusunun son günlər cəbhə bölgəsində keçirdiyi əməliyyatdan ruhlanırlar. Onlar torpaqlarımızın bütövlüyü uğrunda döyüşə atılmağa hazırdırlar. Elnarə İbrahimova, Daşqın Abdullayev, Ramin Ələsgərov, Goranboy.